Xoş gör, yoxsa mən həyat var. Bugünlər biz nə edəcəyik? Bugünlər mən məktəbdən bir sinif yoldaşım var. Onların evinə gedəcəm, tələbə evidir və dostları yoxdur deyə. Dəvət elədi ki, istəyirsənsə gəl bugünləri bizlə qal. Yəni bizlə deyəndə mənlə, mənlə deyəndə onunla. Nəysə, və hal-hazırda gedirəm onunla görüşməyə. Bugünləri orada qalacam və dedim ki, hazır orada qalarkən bir vlog çəkim. Nəysə, gəlin getdik. Hazırda abruç bur falan almağa. Ya mən alacağam. Çünki mən riçəm. Ya mən dedim var, mən 7 dəfə alacağam. Zor kutqam var, bəyəndim. Nələr burada olur ha? Nə götürüm? Mən gəldim orada bura işim var. Vaxtına mən gedirəm şey banka, müştəri kodu götürüb oturub çay zad içirəy pulsuz. Hı. Müştəri nə? Bu necə içkidir? Limonlu bivədir. Rola Markov suyu. A. Nəmliyəm. Yağış deyil, qardır. Çünki sulu qardı. Bədbəxt deyə qız. Niyə gedir? Yaxından görürsən axı. Gördün sən? Tökülüb gedir elə qız, şəhərdə görmüşdüm. İçsiz zərif ya. Real həyatda da. Sənə mən onu çıxıram. Partiyəsində var ya. Nə olsun? Qonşu Wi-Fi deyəcəksə özünüzün. Qonşu. Kim yarıb isən? Qonşu xala kimdir? Həftəli bir şey var. Məndiyiniz zamanı. Evin dikini görüb öldüm açacaq. Başla. İcazə ver, evə girin. Gəl. İcazə ver. İcazə verim, gəl. Verdi. Birisi də yəqin vampirlər başqa insanların evinə girə bilmirlər və ev sahibi icazə verməlidir ki, vampir o evə girə bilsin. Şo, qapı bağlandı. Nə əskisi bu? Allah bilir. Paralarını silib gəl. Gün ortanıza gələrəm, amma məni bax dayanacağım. 2-3 saat dayanacağım. Yəni, işte narçılıq yoxdur ki. Oldu, sağ ol. Hal-hazırda siz bir tələb evinin nə dərəcədə səliqəli olduğunu görürsünüz. Yəni, açıq! Oha, sizdə də var bu gözlərmanından. Nədən? Bu gözlərmanından sizdə də var. Nə gözlərmanı? Göz dərmanı deyil, burun dərmanı. Ayda. Burun içə döksən, yağın xinitlər təşir. Bir tələbə evi. Cipsimin niyə belə qara rənglədir görəsən? Hə, şişkət qara olardı, qara şişkət var. Qap qara. Hara gəlsən? Hara gəlsən? Qaynəcək. Yaxşı, get. Döşəyi belə itələdi, boyun təbii yastıqlar qoydum, notebook qoydum. Yanımıza data plenya. Data plenyadır, nədir bu? Data plenya deyil. Nədir bəs? Plitka. Əx, ya, mənə çəkmə. Bağla. Qapı xarabdır, hə? Yox. Nə? O tuvalətdədir. Bizdə otaqları. Bax, görək, bura işıqı hardan yanır. Deməli belə, buralar bu gündədir. O, gitarası var. Bu da mənəm. Yuxarıda bir şeylər var. Nədir o? Gitarı yavaş ol, çıxmasın. Bu da deyəsən gitarı ayarlayan cihazdır. Nə? Heç. Nə? Nəyin sən? Of, püf. Neçə illiyim bursuz bunu? Oyda, qapqaradır. Oyda, püf. Qapqaraydı içi. Tuvaleti çıxarırlar da. Dəlici, oha. Hey.
Saat 10-dur və mən çox acmışam. Və bu evdə yeməyə ancaq toyuq var, ondakı bişirməyiblər. Gedirik biz hazırda dönər yeməyə. Əgər dönər qalıbsa. Bu qədər iyrənclik olmaz da Füysal. Evdə ayaqqabla gəzir. Oha, o nə qışqırıq idi. Dəliyə. Cəmat işdi. Qapını bağladın sən? O qardaşım, burada var, ey sən çıxın. İndi ona yenə alın ki, o zaman dağını çıxırıb. Fəkir mi gəlsin? Işıq gəlir. Ağrı, nə etsin, nə eləyələr? Səbəb? Həmşə belə yerlərin saatına baxın. Yor bak, bir sürü story atmışıq Instagram'a ki Nihat, Hüysal girə gəlibdir falan. Oy da, qabaqdakılar elərlər ki, mən onlara verərim. Nəysə, gecə bir problem lazım deyil. Çox soyuqdur. Amma çox istidir. Ən yaxın dönər ki, ən uzaqdakı kimi gəldim, hə? Gidə. Üçlər dönər sipariş verir, ikisi mənə gülmüş olundu. Oradan. Və bu mənim dönərim. Bu da Nihadın dönəri. Dönər. Dönərimizə. Necə isti otaları da gələcəyimizi öyrənəm sizə. Alırsınız bunu, tökürsünüz. Alırsınız bunu, tökürsünüz. Anılırsınız, deliliksiz dilin ələ gitsin. Bu qədər sadə. Bir neçə dəqiqə sonra. Gitti. Qovrulmuş olsa da dağıtlıydı. Nə olsa da? Qovrulmuş idi. Qovrulmuş idi. Bu arada mən iki dənə dönərdən bir dönər yarımı yedim. Digər yarısını da cibimə qoymuşam. Aparam evdə açsam yiyəcəm. Çünki bunlarda yeməyə bir şey yoxdur. Mən eşitdim səsini. Açarını səsini eşitdim. Yoxdur. Sən niyə orada sonrasına qoydun ki açarı? Keçdi. Açar yatanlarda dönərci de hansı mal dönərçidə oturanda açarı çıxarmış sonrasına qoyar, evində çıxar. Bayırda qaldıq bu gecə. Axıyan, niyə söylesən bu? Bak kardeş, yumağı mandrajındaydı. Simiçka da aldıq və artıq evdəyik. Mən niyə həmişə stolda oturub çıxarım ki? Nəysə, Kubik-Rubikin algoritmasını bilənlər varsa... Heç nə. Bilən varsa lap yaxşı. Yeni bir şey dedim ki. Orada gördüyünüz üç bucaq şey... Yaxınlaşdır. Metrodur, metro stansiyamız. Niyə onu deyək? Əlimdə fırça, yudum dişimi, mən bilim işimi. Səhər durunca, əlimdə fırça, yudum dişimi. Pipi, qan xoruz, gözlərim ərcan xoruz. Nənə tezdən durursam, qışqırım, mən vayırsam. Abimiz bu yeri səliqəyə saldı, indi burada mən yatacam. Divanda da özü. Kolağını da içdi, hələ boyda qaldı. Gəl. Bu bizim, nə diləm bu? Atabeyə. Plitka. Bu bizim plitkamız, yatır orada. Qaranlıq da olsun da, görmürsün. Burada bir mənzərə. Nəysə, gidin. Mən biləcərin yanına çək. Yatırım. Biləcərin yanında yer gələ bilərsiniz. Ben, yorma. Ömrümdə mən birinci izləyəm. Oh,
yuxudan öldürmüşük və hər yer pis gündədir. Instagram storylər atmışam bayaqdan da. Bir dəqiqə. Gecə boyunca bir sürü Instagram story satmışıq. 1 kilo konfet aldım mən, yarısını yolda saldım mən, qələtlədim mən arvadı aldım. Dönər bir şey biliyor. Gedirik hal-hazırda biz. Ayaqqabını giydim. Bu uşağa onun üzərindən qiymət verir. Bu da mənə. Nəysə, gedək biz. Üzümüzü yumamışıq səhərsə. Yadan çıxan şey var? Əsas şey yadan çıxmışdı. Hal-hazırda biz gedirik, acan acıdırsa əgər bir insan yemək yeməlidir. Əgər bir insan yemək yeməlidir, bir yemək olmalıdır. Yemək yoxdursa ya, evə gedirəm. Yemək varsa burada qalıram. Var yemək? Tamam, hal-hazırda biz atlayıq. Avtovağlar metrosunda. Yeni il abu havası yaratıblar, yol kafalanmıyor.